gelmedi. Oyanın getirdiği tehdit budur ki mübarizeyi daha üst seviyeye getirir. Nece üst seviyeye getirebiliriz? Burada çok sadedir mesela. Bunu etmemiz için biz ideoloji zeminde mübarizə aparmalıyız. Şəxslər deyil. Yani bize İlham Əliyevin ne edib ne etmediği önemli değil. Bize Prezident İnstitutunun ne ettiği önemlidir. Yani Prezident İnstitutu neler ülkeye sebep olur? Prezident İnstitutu necə olur? Ben bunu şeyi de başa düşebilmirim. Yani ben gelecekte Azerbaycan'da bu kadar F farmanlarının rahat şekilde verilmesini de etirazım bildiririm. Yani sabah bir gün istenen şahslar F olabilir. Yani bu normal bir şey değil. Niye Prezident F veriyor? Niye ədaləti biz prezidentdən gözləməliyik? Niyə məhkəmə sistemi olmalıdır? Ya bu suallar verilməlidir. Ya biz bu sualları vermirik. Biz hələ də nəticəni etirazı bildirib, nəticənin dəyişməsini istəyirik. Amma problemlərin kökü başqadır. Problemlərin kökü məhkəmə sistemidir. Problemlərin kökü Prezident İnstitutu. Prezident kimdir? Kimdir bu prezident? Xalq seçməyib bu adamı. Xalq seçsə belə də bu adam ədaləti gətirə bilməz. Bu adamın funksiyası Azərbaycanı idarə etməkdir. Məhkəmə sistemləri ədaləti gətirməlidir. Niyə məhkəmə sistemləri ədalətsizlik yaradır ki, bir başqasının keyfinə qalır ki, Azərbaycanı o vətəndaşlarına ədaləti sağlasın. İkinci, azadlığa çıxacaq o siyasi məhbuslardan bir ricam var. Azərbaycanı xaric edirəm, dünyaya tanıtın. Ne işkəncələr gördüyünüzü utanmadan, etmədən, bütün xalqa, millətə göstərir. Azərbaycandakı həqiqi sistemi bütün dünya bilsin. Elektrik verilir insanlara. Bunlar bilsin. İnsanlara su fışkırdar, işkəncələr verilir. Bunlar bilinsin. Başqa-başqa işkəncə formatları var. Bunlar bilinsin. Mən xahiş edirəm o həbsdən çıxanlar. Bunlar işıqlandırır. Bir əvvəlki siyasi məhbuslardan daha da ileri aparmalısınız. Azərbaycan həqiqətlərini dünyaya göstərməlisiniz.